Salamlayıram hər kəsi. Bu video baxacaq insanları Əbədi Nur kollektivinin gözəl təşəbbüsü ilə yardımlı şəhidlərinin adına olan ehsanlarımız bu günləri həm olsun Allah'a payladıldı. Həm də çox gözəl bir gündə payladılar. Bu günləri Şirvan şəhərinin şəhidi Ümmətovunun da mövlududur. Allah'tan şəhidimizin ailəsinə, yardımlı şəhidlərinin ailəsinə bir yerdə baş sağlığı diləyirəm. Allah səbir versin. İlahi, bu qanun nə qəribədir. Bir ölüm min canı xilas eyləyər. Vətəni uğrunda can verənlərə yaradan cənnəti miras eyləyər. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlib. Bu vətən nə gözəl laylay deyib ki, bu qədər igidin yuxusu gəlib. Candı şəhid, yaşayan candı şəhid. Torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Nə şərafətli əcəldir, nə ləyaqətli ölüm. Ki vətən torpağı uğrundakı qurbandı şəhid. Şəhidin yeri cənnətdir, buyurubdur yaradan. Cənnətə axtaran hər bir kəsə ünvandı şəhid. Düzdür, çox böyük dərddir bu dünyada qalanlara. Çün səni unutmaq da bizlərə nöqsandı şəhid. Arxanca ağlayanlar həm də sənlə qürur duyur. Sən baxma gözlərində yaşları leysandı şəhid. Sənə borcludur bu torpaqda qalan hər bir kəs. Elə bil xəstələnmişik bizə loğmandı şəhid. Məzarın üstə gedən yolda fədadır canımız. Bizlər nəkar ey aləmə sultandı şəhid. Can ey şəhid, sənə qurban ey şəhid. Məzarın nur ilə dolsun hər bir an ey şəhid. Bu vətən torpağın sən öz